Son zamanlar hakimiyyətdə təmsil olunan yaşlı nəslin nümayəndələrinin istefa verməsi halları müşahidə olunur. Prezident İlham Əliyev öz çıxışlarında da yaşlı məmurlara səslənərək yerlərini gənc kadrlara vermələrini tövsiyə edib. Kanal 13-ün WhatsApp ünvanına isə maraqlı fakt göndərilib. Mənbənin sözlərinə görə, bu yaxınlarda istefa verəcək icra başçılarının adları müəyyən edilib. Həmin siyahını təqdim edirik. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Axstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev, Füzuli rayon icra hakimiyyətinin başçısı Alı Alıyev, Siyəzən rayon icra hakimiyyətinin başçısı Novruz Novruzov, Xocalı rayon icra hakimiyyətinin başçısı Şahmar Usubov, Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik İsaqov, Masallı rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov, Qobustan rayon icra hakimiyyətinin başçısı Adil Məmmədov, Hacqabul rayon icra hakimiyyətinin başçısı Əhməd Muxtarov, Şuşa rayon icra hakimiyyətinin başçısı Bayram Səfərov, Tovuz rayon icra hakimiyyətinin başçısı Məmməd Məmmədov, Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə, Samux rayon icra hakimiyyətinin başçısı Alı Qocayev və Xaçmaz rayon icra hakimiyyətinin başçısı Şəmsəddin Xanbabayevdir.